olmasın, altının maşını olmasın. İki Həsir Məmməd Nəsir olsun, 300 manat maaş alsın, heç bir qız da ona baxmayacaq. Mən burada deyirəm ha. Falan kəsin oğlu 300 manat maaş alırsa ərə getmə. Oradan bir dənə evdə qalmış, büzüşmüş girəcək içəri. Ay boy Sülçənə, Sevgi bəyəm pula baxır. Yo, Sevgi buna baxır. Va buna. Sevgi bənəyə baxır ay xanım. Getdin yaxşı. Quli sağ ol quli. Nə verəcəksən evində? 2 ay. 3-cü ay. 4-cü ay. Sonra çıxır 9-cu ay. Sonra 10-cu ay. Uşağın roddom pulusunu aparıb dədən verəndə. Kaleskanı anon alıb gətirəndə. Evdə yeməkləri zadı dədəngül alanda. Onda sənə deyəcəm bu da sənə Sevgi. Onda mənim dediklərimi baba bu başıma gətirərsən. Bilərsən mən nə demək istədim ki? Ay bacı Sevgi nə deməkdir? O ki yoxsuzluqdan, tulsuzluqdan bezib ərəb heç görmək istəməyəcəksən ha. Onda sənə deyəcəm ay xanım. Sevgi nə oldu xanım? Qız uşağı, göydə göy qurşağı. Nə oldu sən Sevgin? Hara getdi sənin məhəbbətin? Hə? Sıçdılar məhəbbətin içinə. Ay dünya mütiqi mütiqi. Tam doğrudur. Deyirəm eşkəs, hamı məni Allah qınıyır. Sözün düzün deyirəm ona görə. Qurana and olsun. Otur...